Sağ olun hürmetli izleyicilerim. Bugün belə bir uşaq jiletini toxunmasına başlamışam. Bu da bir 2 yaşında, 3 yaşına kimi baxır uşağa geyinə bilən kimi bir jiletdir. 78 ilmək götürmüşəm. 78 yox, 68 ilmək. Bu hissəsi, rezinka hissəsi də bir təz, bir düzdür. 68 götürmüşəm. 70 də götürə bilərsiniz. Mən də belə götürdüm. Bu kənarlardan belə düz olsun deyə hər tərəfdən 2 ilmək saxlamışam. Bunu toxumaq üçün də 2 rəng sapımız lazımdır. Sapım da ki 100 qramlıq, 200 metrəlik sapdır. Bunun üçün indi belə sapımı götürmüşəm. Bu nazik sapdır. Ona görə bunu bir 20 ilmə götürəcəm. Elə bil 6-6 olur naxış üçün. 18-2 də kənar ilmək. 20 ilmək götürürəm. Siz nə cür sapdan səsiz o cür də toxuya bilərsiniz. Bunu indi mən göstərmək üçün əlimdə belə bir sapım var idi. Ona görə bunu başladım toxumağa ki, göstərmək üçün. Bu biraz nazik sapdır. 2, 4, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20 ilmək. 20 ilmək götürdüm. Sapı da istəyirəm kəsim. Bunu buradan kəsdim. Damağını çilik eləməsin. İndi buradan mən rezinka toxumuşam. Bir tərs, bir düz. Bunu da hələ bir tərs, bir düz toxuyacağım. İki sıra toxuyacağım. Bir sıra buzdan. Bir sıra da ters üzdən. Bir sıra buzdan toxudum. Bir sırada indi ters üzündən toxuyacağım. Tərsləri ters, düzləri də düz. İndi düz üzüdür. Bu rezinkanı mən 2 sıra toxudum. Çox toxumadım. Kim nə qədər istəyir, o qədər toxuya bilər. Mən indi buradan düz üzündən bir sıra düz toxuyuram. Bütün ilməkləri. Ters üzdən də bir sıra ters toxuyuram.
İndi düz üzdən mən bura belə qırmızı sapımı bağlayacağım. Birinci ilməni götürdüm. İkincini də toxudum. Buradan bir qırmızı ilmək attım belə. Arada indi 1 2 3 4 5 ilmək. Ağ toxudum. Bir ilmək yenə qırmızı. Yenə 1 2 3 4 5 ilmek. Bir kırmızı. Şimdi arka üzden bu ağları toxuyuram. Olduğu kimi 5 ağı 5 ağı yox belə 4 ağ toxudum. Bu ağı qırmızı götürürəm burdan. Ki bir dənə də bu tərəfindən. Yəni bunları ağ toxuyuram. 4 ilməni 2 3 arada 4 ilmək qoymamışam. Birini səhv qoymuşam. 4 qoymuşam. Buradan belə 2 3 yenə bunları ağ 1 2 3 4 dördüncünü kırmızı. İki. Onu da kırmızı götürdüm. Kenar ilməni de toxdum belə ters. Formada. İndi bu tərəfdən yenə ağı götürdüm. Bu kırmızını birincini götürdüm, toxudum. Bu ortadakı ilməni ağ. Yenə bunu qırmızı. Yenə 1 2 3 3 dənə ağı toxudum. Bu birincini qırmızı toxudum. Ortadakı ağ. Belə. Yenə 3 ağ. Bu ortadakı ilməni ağı götürdüm. Bunu qırmızı götürdüm. İndi arxa tərəfdən indi qırmızını qoyuruq qırağa. Hamısını ağ toxuyuram tərs ilməklərinə axıra qədər.
Kırmızıları da aklardı. Hamsını ak dokudum. Böyle formada alınır. Şimdi bir sırada düz düzden. İlmeler hamsını düz dokuyorum. İndi burada arkadan ters yüzden tokuyanda bu kırmızı ilmeğini, bu üç ilmeğini burada ortasındaki ilmeğe salacağım. Bunları burada. İndi yerlerini değiştiriyoruz. Öyle bil ki bu ortalara salırız. İndi buradan birinci ilmeğini tokuyorum. Bu üç ilmeğini bu ortadakine. Birincini ah götürdüm. İkincini de tokudum. Üçüncünü buradan kırmızı götürürüm. Yine bir, iki, üç, dört, beş ilmek ah oldu. Bu ortadaki ilmeğe ortaya düşürdü. Buradan değil bu. Bura kırmızı. Yine ah. Bir, iki, üç, dört, beş. Yine bu ortadaki ilmeğini kırmızı bir ilmek. Yine kenardakileri ah dokuyorum. Şimdi bu yüzden düz yüzüdü. Ağı götürdüm kenar ilmedi. Ağları tokudum. Bu kırmızının her tarafından bir ağ. Bunları kırmızı tokuyorum. Bunu da kırmızı tokumalıyım. İkisi. Bu bir sırada onu ah tokuyacağım. Her tarafından bir kırmızı. Şimdi buradan yine bir, iki, üç ah. Burada üç kırmızı. Bir, iki, kırmızı. Yine 3 ağ. 1 2 3. Yine 3 kırmızı. 1 2 3. Şimdi kenarda dokudum. Kenar ilmek. Şimdi arka yüzden birinci bunu götürürüm. Birinci kırmızını tokuyorum. Kırmızı. Bu ortadakini ağ götürüyorum. Sonra yine bir kırmızı. Sonra yine bu üç ağları tokuyorum. Bu birinci kırmızı birinden ağ üçüncünü kırmızı tokuyorum. Bu ortadaki ikinci ilmeğini ağ. Bir, iki, üç, ağ. Bu kırmızını tokudum. Birinci ilmeğini. İkincisini ağ. Üçüncüsünü yine kırmızı. Yani buradakiler de ağ.
Gülmeyleri. İndi burada bütün ilmekleri hamısını ağ toxuyorum. Birincini götürürüm, toxumuram. Bütün ilmekleri ağ toxuyorum. Formada. İndi bir sıra da arkadan toxuyuram. Ters toxuyuram bütün ilmeleri ters yüzden. Belə formada bir naxış alınır. Çox gözəl də görünür toxuyandan sonra. Bunun böyük formasıdır. Bu da kiçik forma ortadan. Sağ olun. Gələn videomda görüşənə qədər.